Söhbət eləməyə başladı için, bəs nə olub sən güllə harından deyib, neyinib, o deyirdi güllə qarnımdan deyib, xahiş eləmə, kömək eləyim, məni çıxardım buradan, bəlaxir kimi sözlər deyirdi belə kimi. Komandir dedi ki, icazə vermədi ki, sabaha doğru gedərik. Orada hər hansısa bir yoldaşımızı yaralı vermək və ya şəhid olmasını, yəni göz yuma bilməyəcək, bu bizim üçün əvəz olunmaz bir itki olurdu. Biraz gözlədikdən sonra gördük ki, düşmənin təxminən 40 nəfərə yaxın bir bölməsi gəlir. Bu istiqamətdə biz onları görürük. Sadəcə əldə etdiyi mövqeyə çatmalarını biz gözlədik. Komandirin təbii ki, qərarı orada son qərarı komandir verir. Biz gözlədik həmin mövqeydə bunlar gəldilər bizim təxminən 30-40 metr məsafəmiz çatdı. Komandirin qərarı ilə biz başladıq bunlardan şok atışı və orada bunları pusqa saldıq, pusqa atdıq onlara. Bunlardan arzı təxminən 8 nəfərin elə birinci atışda onları orada məhv elədik. Nəşləri qaldı yerdə. Hətta belə bir şey xatırlayıram ki, bir nəfəri uzanmış yerə tən yolun ortasındadır. Yəni hamının atış sektorundaydı. Amma bu yəni yaralanmamışdı əslində. Durub təkrardan bir neçə dəqiqə qaçmağa cəhd elədi ki, sürətli şəkildə həmin yerdən qaçsın. Özünü belə deyim də güya vurulubdu, belə yerdə qalıbdı. Təkrardan söz yox, onu təbii ki, biz vurduq, oradan qaçmağa qoymadıq. Bunlar geri çəkildilər. Dediyim kimi, yol dolanmaz olduğuna görə artıq biraz geri çəkiləndən sonra bizim atış mövqeyimizdən çıxırdılar. Amma biz qarşı qəti qənaət məqsəd qoymuşuq, bir nəfər də buradan buraxmayacağıq. Bunların hamısı məhv eləyəcək. Bunlar geri çəkilirlər, arxadan yenə bizim bölmələr gəlir axı. Bunlar bunu bilirlər. Və yenə də bizim olduğumuz yeri keçmək istəyirlər. Buranı keçib Xocavənd rayonu Tux kəndi istiqamətində irəliləmək istəyirlər ki, Xadurdan çıxıb Tuğay aşsınlar da, belə deyim, meşə yoluna. Bunlar geri çəkilirlər. Bir neçə dəqiqə, 20 dəqiqə, 15 dəqiqə mövqeylənməyə çalışırlar, nəsə öz aralarında danışırlar, bir səslərini eşidirik bunların. Yenidən bir də gəlib oradan keçmək istəyirlər. Biz yenə bunları pusqatırıq orada, yenə də 2 nəfər, 3 nəfərini vururuq, yaralayırıq, yenə yerdə qalan geri qaçırlar. Bu proses bir neçə dəfə davam elədi. Sonda biz artıq bir müşahidə elədik ki, bunlar gəlmirlər, dayanıblar. Yəni bunlar hara gedə bilərlər? Təkrardan biraz kənara çəkib müşahidə edəndə gördük ki, orada bir yulğunluq var ki, onun içində gizləniblər, topa şəklində bir 10 nəfər yaxın bir yerdə oturublar. Təbii ki, biz öz aramızda xəbərləşdik və həmin yeri başladıq biçməyə başladıq da, belə deyim bir sözdən, lord desək. Orada olan atışma əsnasında mənim kaskamdan birdən güllə dəymişdi. Mən həmin vaxtı əhəmiyyətinə varmadım. Sağımda komandir atırdı, Həsənov Salih. Mən bir anda düşündüm ki, başım arxaya getdi bilən kimi. Elə bildim, kimsə var, Salih məni öz arxaya çəkir ki, yəni sağdan gələn var deyə belə reaksiya verdi. Baxdım ki, komandir öz işindədir, atır, nə bilim, qumbara atır onların üstündə, nə bilim, neynir, döyüşür də öz işindədir. Nə əhəmiyyət vermədim, yenə biz davam elədik atışmağa. Artıq belə deyim, bunlar öldükcə, yaralandıqca səsləri kəsirdi, yəni azalırdılar, vəbşi yoxa çıxırdılar. Demək olar, onların hamısı orada məhv elədik. Məhv elədik və mən boşluq düşən kimi, sakitliyə olan kimi yenidən daraqları doldururuq, boş daraqlarımızı doldururuq. Və bir anlıq düşündüm ki, bəlkə mənə ağlıma gəldi ki, bəlkə mən kaskama güllə dəyib. Və düşündüyüm kimi də olur, kaskanı çıxartdım, kaskanın paduşkası var belə, yüngül biz deyirik yastıqca. Onu belə qoparanda gördüm ki, ermənindən atılan güllə, 5.45 çapında güllə, kalibirli güllə, mənim kaskamın, bizim kaskaların qabağıda gedə görüş nişangahı üçün yerlər var. Güllə gəlib tam oradan isabət edib dəyibdir. Nəsə şansım gətirib ki, güllə biraz da, məsələn, bəlkə kalibri 7.62 olsa və ya başqa iri saplı olsa da, başımı yəni qopardardı orada. Kaskanın, paduşkanın deşib çıxıb çölə ucu güllən, amma yəni belə deyim, təmas eləməyib, başıma heç düşümü də incitməyib də belə deyim. Amma güllə kaskanın içindədir. Nəsə bunu yəni yoldaşlar hamısı gördü, bəs mənə dedilər ki, yəni Allah saxlayır, deməli söz yox, əlbəttə ki, Allah saxlayır. Belə kaskadan da döyüşə davam elətdirirdim. Bir gün orada biz qalmaq məcburiyyətində olduq. Komandirdən yəni arama tarama üçün icazə istədik. Komandir dedi ki, icazə vermədi ki, sabaha doğru gedərik. Yəni bu gün indi getməyə icazə vermədi. Onu da hamısını görürük, nə işlərin gözümüzün qabağındadır. Sadəcə ola bizim yaralı olan onlar bizə belə deyim, açıq deyək, orada hər hansısa bir yoldaşımızı yaralı vermək və ya şəhid olmasını, yəni göz yuma bilməyəcək. Bu bizim üçün əvəz olunmaz bir itki olurdu. Bu hər kəs üçün belə olubdu. Dedi səhərə doğru gedək. Orada bir yaralı erməni vardı ki, o durmadan o belə deyim inildəyirdi. Biz onun səsini eşidirdik, biz onu vurmuşduq. Güllə təxminən qarnından dəymişdi. O rus dilində qışqırırdı, pomagiti qışqırırdı, nə bilim rus dilində danışırdı, nə edirdi. Komandir rus dilini bilirdi, sən o sadə rus dilini bilirdi və ona söhbət eləməyə başladı için, bəs nə olub sən güllə harından dəyib, neyinib, o deyirdi güllə qarnından dəyib, xahiş eləmə, kömək eləyim, məni çıxardım buradan, bəlaxir kimi sözlər deyirdi belə kimi.
Sözcə biz orada kimsə xilas eləməyə və ya başqa niyyət üçün getməmişik. Bizim qarşımızda qoyan tapışıq nədirsə biz onu icra eləməyə getmişik. Və həmin yolun nəzarəti artıq Həsənov Salihin rəhbərliyində idi. Komandir yuxarı komandanın tərəfindən elə göstəriş verilmişdi. 2 gün kimi orada biz o yolu nəzarətdə saxladıq, ta ki öz bölmələrimiz gələnə qədər. Sonra getdiyi oradakı vurduğumuz ermənilərə təzədən yoxladıq, arama tarama elədik, hamısının üstünə başına baxdıq. Kimdir, nədir? Həmin ərəfədə belə deyim, bizdən sadəcə bir dənə kaskasına güllə dəyən mən oldum. Başqa heç kimə güllə dəymədi. Yəni çox şükür Allah, bu bizim üçün də möcüzə bir şeydir ki, yəni üzbəüzə döyüş gedir. Məsafə 70 metr, 50 metrə bəzən gəlib düşürdü. Çox yaxın idi. 100 metrdən az məsafədə biz atışırdıq. Sadəcə onlar belə deyim, başını itirmişdilər. Həm də professionallıq səviyyəsi o deyildi. Onlar düzdür, əsgər olmasalar belə baxırdı çoxunu, gedib biz orada çox vaxtı əgər imkan olurdusa vurduğumuz erməniləri analiz edirdik ki, rütbəsinə baxırdıq, kimdir rütbəsi, nə bilim, üstündə hər hansısa bir sənət varmı, onu baxmağa çalışırdıq. Əgər vaxtımız olursa təbii ki. Və orada biz gördük ki, buradakı o vurduqlarımızın, yəni demək olar ki, heç biri yəni yaşı az olan adamlar deyillər. Bunlar hardasa var, 25-dən yuxarı yaşı olan adamlardırlar. Yəni belə deyim, bu artıq ya pullu əskərdir, ya hərbiçidir, erməni silahlı qüvvələrinə xidmət edən hərbiçidir. Kimdirsə belə bir adamlardırlar. Allahın yəni şans elə gətirdi ki, dəymədi, heç kim yaralanmadı həmin tapşırıqda. Sonra tapşırığın belə deyim, bir neçə gün Hadrutda artıq arama tarama əməliyyatları davam elədi. Artıq belə deyim, döyüş hardasa küçələrdə gedirdi. Ermənilər qaça bilənlər qaçmışdı. Qaça bilməyənlər orada gizlənirdilər evlərin hansısa badvanında, zirzəmisində, hər hansısa bir evdə arama tarama əgər olarsa, dedim, ani qarşılaşmalar da oldu, çox oldu, bizdən də yaralananlar oldu, onlardan da məhv olunan adamlar çox oldu. Bu cür yəni situasiyalar çox oldu, bu cür hallardan qarşılaşdıq. Təbii ki, müharibə davam edir artıq. Bizim üçün növbəti tapşırıq o idi üçün artıq biz Hadrutdu mərkəzində Azərbaycan bayrağını dalğalandırdıq. Azərbaycan bayrağı Hadrutun mərkəzində asıldı və artıq gözlədik bölmələr hamısı Azərbaycan ordusunun bölmələri yavaş-yavaş Hadrutda belə deyim ki, artıq girə bilirdilər, gələ bilirdilər. Artıq tanklarımızı biz gördük ki, tanklarımız gəlir, sonra digər qoşun növrələrinin bölmələri gəlir. Məsələn, sərhəd qoşunlarının bölmələri 2 gün sonra mən gördüm ki, onlar gəldilər, bir qrupu gəldi və ya milli ordunun bölmələri gəldi. Amma ermənilər də bu arada Hadrut yüksəklərində mövqeylənmişdilər. Artıq Hadrut istiqamətindən Xankəndinə gedən yol var ki, Tuğa tərəf aşan yol var, asfalt yol. Həmin yolun üstündəki yüksəklərdə ermənilər mövqeylənmişdilər, yaxşı mövqeylənmişdilər. İstəyirdilər ki, biz oradan yəni qovmağa mı çalışırdılar, əks hücum eləməyə çalışırdılar, Hadrutu yenidən qaytarmağa çalışırdılar kimi planlar qururdular. Və durmadan artilleriyadan, yəni böyük çaplı silahlardan atırdılar. Harada şəxsiyyət gördülər, oranı vururdular, texnika gördülər, onu texnikaların üstünə atırdılar, tanklara belə atırdılar. Raketlər atırdılar, biz onları görürdük. Hətta iki tankımızı, belə deyim, bizim yaxın məsafəmizdə yüksək bir mövqeyə yerləşmişdə iki tankımızı bizim orada vurdular, onlar partlatdılar. Partlatdılar və bizim növbəti tapşırıq oydu üçün Hadrutdan çıxmamış, geri çəkilməmiş Hadrut əməliyyatını, yəni yüksəklərini tamamilə təmizləməliyik. Və tapşırıq eyni formatda davam elədi. Növbəti tapşırıq komandir tərəfindən aldığımız Hadrut qəsəbəsi sanki belə deyim, Dağlıq Qarabağ Hadrutdan başlayır. Yəni mənim düşüncəmcə mən elə gördüm. Çünki Hadruda qədərki yerlərin hamısı veran qoymuşdular, darmadağın eləmiş. Amma Hadrutdan o tərəfə meşələr, dağlıqlar, yaşıllıqlar, gözəlliklər oradan sonra. Mən öz-özümə dedim ki, Dağlıq Qarabağ elə buradan başlayır. Elə ən gözəl yerlər buralardır. Buradan o tərəfə daş hər yer Vətən torpağının hər yeri gözəldir, söz yox. Sadəcə təbii relief baxımından deyirəm ki, digər əraziləri qırıb dağıtmışdılar, məhv eləmişdilər. Bütün meşələri, hər yeri parçalamışdılar. Biz o yüksəklər uğruna gedən döyüşlərdə, belə deyim, artıq Naxçıvan xüsusənatlılarından da gələn bölmələrdən də bizə bir yerdə qatdılar, bir yerə tapşırıqlara cəlb olundular. Və yüksəklərin alınması uğrunda artıq bizə koordinat verilmiş ki, bir yüksəklik vardır ki, oranı götürməli idik və ondan sonra artıq Tux yaşayış məntəqəsi deyən yer, yəni bizə o növbəti əməliyyat Tux üçün olmalı idi. Və həmin əməliyyat üçün biz hazırlaşdıq, yüksəklərin ələ keçirilməsi verilən koordinatlara, bir belə deyim, gecədəndən çıxdıq, səhərə yaxın artıq bir yol var, torpaq yol oranı keçməli idik və həmin yolu da müşahidə edirdik gündüz vaxtında. Bir dənə erməninin ağ pikapı var, durmadan gedirdi. Orada yerləşdirdikləri erməni bölmələrinə, qruplarına belə deyim, dağın başında, yüksəklərdə yerləşdirdikləri bölmələrə yemək, su və s. kimi, məsələn, daşıyan bir maşın idi.
Və bu kimsə, yəni rəhbər şəxslərdən kimsə bunun üzərində gəzirdi. Maşın da çox sürətli gedirdi. Baxmayaraq ki, torpaq yol orada, yəni maksimum 60-dan gedəsi yol, bəlkə 100-dən gedirdi. Və çox sürətli gedirdi. Biz gəldik, eyni həmin yolun altına çatdıq, yolu keçməliyik. Sadəcə say tərkibimiz tapşırığın təyinatı üçün biraz çoxdur. 30 nəfərə yaxın şəxsiyyət orada varıq. Gördük ki, ermənilər yolda danışırlar. Ermənilərin səsləri gəlir. Bir-birlərinə erməni dilində səslənirlər, söz soruşurlar, neynirlər. Biz yolu keçməliyik. Amma düşünürük ki, bunlar bəlkə patrulluq edirlər, yolda gəzirlər. Əgər patrulluq edirlərsə, biz yolu keçəndə bizi görəcəklər. Və bizdən bunlardan təmasa girmək deyil bizim işimiz. Bizim işimiz bunları keçdikdən sonra da təxminən 1 km arxada yüksəklik var ki, oranı götürməliyik. Bunlardan təmasa girib də burada, yəni vaxt itirmək, hər hansısa yoldaşımızı yaralı vermək və ya şəhid olmasını istəmirik. Amma bunlar da yolda mövqelənə bilər, səslərini bizə eşidir, bir-birlərinə danışırlar, öz dillərində neynirlər. Bizim də sahə tərkibimiz çoxdur. Yəni biz buranı nə qədər az-az keçsək də, ikili keçsək də görəcəklər bizi. Yəni bizim ehtimalımız budur, dəyərləndirməmiz budur. Və qərar belə oldu ki, komandirin qərarı, biz bunları bir az dinləyək, müşahidə eləyək, görək bunlar həqiqətən nə iş görürlər, bunların niyyətini anlayaq, sonra uyğun qərar verək. Belə deyim, biz artıq bir gecə orada qalmaq məcburiyyətində qaldıq və bunların səslərinin çox olduğunu biz gördük ki, bir, iki nəfər deyil, çox adam var burada, danışırlar. Və səhərə doğru komandirin qərarı oldu ki, bunları burada məhv eləyib sonra keçəcəyik. Komandirimiz xidmətdədir, adını çəkmək istəmirəm, çox ağıllı komandirlərdən birisi üstümüzə rəhbər idi və çox ürəkli, yəni belə deyim, xidmətdə olan qardaşlar var ki, bizimlə birlikdə döyüşdülər orada. Onlarla bir yerdə biz ermənilər belə deyim, səhər-səhər artıq biz aşağıya çıxartdıq ki, bunlar orada səngər qazıblar yolun 2 metr aşağısında və üzü bizi gələcəyimiz istiqamətdə yaxşı mövqeyləniblər. Hər şeylərini orada qoyublar, yaxşı səngər qazıblar, mövqey qazıblar, bütün silahlar var əllərində. Bizim sadəcə bir o qalıb ki, Azərbaycan əsgər gəlsin, bunlar da orada hamısını qırsınlar. Sadəcə ağıllı qərar, düşünülmüş qərar o oldu. Biz yola çıxdıq və bunların ləbki arxasından bunlara baskın elədik. Orada təxminən 14-16 nəfərə yaxın, mən erməni saydım ki, 2 nəfər də, elə deyim, 14 nəfər yerində ölmüş, 2 nəfər də yolda, yəni gedib qaçmağa çalışırdı, yolda ölmüşdü. Biz onlara baskın elədik orada. Yəni səhər yeni açılmışdı. Artıq bunlar, gördüm ki, biri hətta zavtırk eləmək üçün çıxardmışdı vafli, pepsi və s. kimi orada qoymuşdu ki, zavtırk eləsinlər. Biz onları elə bir yerdə yaxaladıq ki, demək olar ki, onlardan bir dənə cəmi güllə atıldı, bir dənə güllə atıldı. Yerdə qalan heç bir, yəni əllərini silaha atmağa belə macal vermədi. Onlar orada məhv elədi və həmin oradan uzaqlaşdıq. Atılan güllə bizim xidmətdə olan yoldaşlarımızdan biri var. Onun elə bir ki, qabırğasının yanından keçmişdi, belə deyim, qoltuğun altı arasından keçmişdi. Çox şükürlər ki, yüngül yaralanmış, çox ağır yarası yox idi. Biz ona təbii ki, iki tibbi yardım göstərdik və tapşırıq davam elədi. Verilən koordinata çatdıq, orada gördük çoxlu, yəni erməni orada bölmələri artıq yerləşiblər, ağır silahlar var, minamiyyotlar var, AGS-lər var. Yəni belə deyim, oradan macal vermirlər ki, biz Xankəndi istiqamətində, yəni Tuğkəndi istiqamətində irəliləməyimizi bizim bölmələrin imkan vermirlər. Çox mövqe, yaxşı yerləşiblər, yaxşı xeyli təminat oraya gördük qoyublar. Bir gün orada biz müşahidədən sonra, artıq səhərə doğru biz oraya gəlmişdik, həmin gün müşahidədən sonra və artilleriya yönləndirməsi və s. kimi tapşırıqlar oldu və səhər qərar aldıq ki, bura bir baskın eləyəcəyik, bunların hamısını məhv eləyəcəyik. Biz ora dediyimiz kimi də oldu, səhərə yaxın ora baskın elədik. Orada qalan 3-5 nəfər qalmış, onları vurdu, qaça bilən qaçdı, qaçamayan orada məhv elədik. Yəni belə deyim, silahları hər şeyi qoyub qaçırdılar. Yəni bizim üstümüzə olan su təminatı və ya ərzaq təminatı qurtardıqca da onların yeməyindən, suyundan istifadə edirdik və vəziyyət belə davam edirdi. Yəni təbii ki, aidiyyə məsələdir ki, bizim olduğumuz dərinlikdə, o relyefdə bizə hər hansısa, yəni belə deyim, əsgərin və ya kimisə yemək gətirməsi mümkün olan şey deyildi, çox çətin bir şey idi. Ancaq yəni oradakı kimisə öldürdünsə, onun yeməyin, suyun götürürdün və davam edirdin, sursatını götürürdün, daş davam edirdik. Və elə də oldu, yəni biz orada getdik, baxdıq ki, bunlar burada xeyli sayda kletkalardan sular ora yığıblar. Yəni belə deyim də, burada yaxşı yerləşmə fikirləri var. Yaxşı silahlar qoyublar orada, yəni sursat təşkil dolu qalıbdır orada, sadəcə atıb qaçıblar. Və oranı arama-tarama elədi, bir şeyi müşahidə elədik ki, biz orada gördük çoxlu, təxminən bəlkə 40-50 nəfərdən çox adamın, yəni soyuna biləcəyi mülkü paltar soyunub atıblar ora. Mülkü paltar soyunub atıblar. Yəni biz buna belə qərar gəldik ki, bunlar yəni Ermənistandan gətirilən, belə deyim, səfərbərlikdən gətirdikləri əsgərləri, erməniləri
demədən hara gedirsiniz, nə iş görürsünüz, hara gedəcəyinizi demədən, eləmədən onları gətirib elə orada paltarlarını soyundurub, əllərinə silah veriblər ki, burada döyüşə girirsiniz. Baxdıq orada, yəni nəsə cəsədlərin üstünə baxdıq, hətta bir nəfərin üstündən belə bir vəşiqə tapdıq ki, o bir əsgər deyil, yazılmış Dağlıq Qarabağ nəsə polis orqanında işləyən bir nəfərin hərbi vəsiqəsini biz oradan tapdıq. Yəni ölən nəşlərinin içindən tapdıq. Və orada su təminatı və yemək və s. kimi şeylər vardı artıq. Onlar su xeyli yığmışlar ora və yaxud da orada yeməklər vardı biz görürdük. Onlardan biraz yiyə biləcəyimiz şeylərdən götürüb istifadə elədik. Bir gün kimi orada qalmaq əmri aldıq ki, bizim milli ordunun bölmələri həmin yerə gəlsin, biz bölmə təhvil verək, oradan yeni tapşırıq üçün hərəkət eləyək. Və elə də oldu, bir gün gözlədik, milli ordunun bölmələri gəldi orada. Və həmin müddətdə oranın koordinatları, dediyim kimi, biz irələdiyimiz mövqelərin koordinatları ermənilərdə çox yaxşı vardı. Yəni, çox yaxşı da onlar dəqiq artilleri atışı eləyirdilər. Və biz geri çəkilən əsnada bizim rəhbər komandirlərdən bir nəfər vardı ki, Mayor İbadov Akşin vardı. Bu yeri çəkilmə əsasında bu adamda yəni belə məsuliyyət baxımından mövqeydə yerləşən hər kəsə bir-bir şəxsən özü yəni gedib yoxlayıb deyirdi ki, çəkilirik buradan çıxırıq da belə kimi bir-bir əmin olmaq deyir ki, kimsə orada və ya unudulmasın və ya mövqeydə qalmasın ola bilər. Yəni meşə yerlifidir, çətin vəziyyətdir. Geri çəkilmə əsasında ermənilər həmin istiqaməti orada pastı bir vişqa vardı ki, oranı açıqlıq idi. Yəni oranı çox deyəsən çox dəqiq koordinatını çıxartmışdılar. Və təxminən mənim 50-100 metr məsafəmdə bir yerdir ki, mən oranı keçmişdim və artıq orada adamların biraz qaynaşdığını, geri çəkildiğini gördülər və oraya başladılar artıqdan vurmağa. Və orada biz yenə şəhid, Mahir İbadov Akşin şəhid oldu və bir neçə Naxçıvan heyətindən gələn yoldaşlardan vardı ki, orada şəhid verdi və yaralılar oldu. Və artıq növbəti dəfə təzənən bunların yenidən nəşlərin çıxardılması, yaralıların çıxardılması və s. kimi tapışıqlar bizə aldı. Yəni ki, bu tapışıq deyil, birbaşa yəni vicdan borcudur. Yəni indiyə qədər keçən müddət ərzində, müharibədə ki, vəziyyət ərzində yəni olan proseslərdən mən sizə deyim ki, yəni bir şey qeyd edeyim ki, yəni xüsusən adı qüvvələr mənsubu heç biri ya şəhid olan yoldaşını və ya yaralı olan yoldaşını yəni atıb və ya orada qoyub çıxmayıb, başa düşdünmü? Yəni bizim şəhidə qarşı elə biləcəyimiz ən son vəfa borcumuz onun nəşini evinə göndərməkdir. Başqa bir şey elə bilmir. Onun adam şəhid oldu, sadəcə nəşi evinə getsin, ailəsinin yanına getsin, ailəsi dəfn eləyə bilsin, hörmətlə, izzətlən, şəhidə layiq dəfn eləyə bilsinlər. Yəni bizim son vəfa borcumuz oydu, onu eləyirdik. Yəni hər kəsə, hər şeyə rağmen eləyirdik. Hətta kilometrlərcə yol daşımaq məcburiyyətində olsaq belə o işi, yəni şəxsən Qustantı qüvvələr mənsublarının hər kəsin adına danışa bilərəm ki, hər kəs bu işi görübdür. Və onlar, belə deyim, oradakı şəhidlərimizi biz çıxartdıq, yaralıları çıxartdıq, ilkin tibbi yardım göstərdik. Və bizi, yəni bir gün dinlənmə oldu. Yenidən bərpa oldu, yəni dinləmə deməzdim, bərpa oldu. Yenidən sursat götürmək, yemək götürmək, su götürmək və s. ilaxı kimi. Və növbəti tapşırıq artıq Tuğ Yaşayış məntəqəsi uğrunda gedən yerdə idi. Belə deyim, Tuğ Yaşayış məntəqəsi uğrunda gedirdi. Biz ora gəldik, artıq orada da yəni ermənilər çox yaxşı mövqe eləmişdilər, çox şəxsiyyət sahib tərkibi var idi. Belə deyim, yaşayış məntəqələrinə döyüş çox çətindir. Yəni bunu istəndən ordu xüsusən atlı ən elit bölməsi üçün belə yaşayış məntəqələrinə döyüş çox çətindir. Yəni atılan güllənin bəzən hardan gəldiyini bilə bilmirsən və aşağı çıxardana qədər kimisə canı bahasına başa gəlir və ya kimisə qana bahasına başa gəlir bu həmin güllə. Və son dərəcə ehtiyatlı olmaqdan və ya bir yerdə yəni yenə dediyim kimi Allah sanki bizi özü şans yaradırdı və sanki bir yerdə bizi qoruyurdu, içimizdəki iman hissini ölməyə qoymurdu, yəni belə deyim, qorxaqlıq göstərməyə qoymurdu ki, yəni ürəkdən davam eləyək də belə deyim. Və gəldik Tuğ Yaşayış məntəqəsi, onda gedən döyüşlərdə bizim istiqamətə bir kənd düşdü, Akaku kəndi var ki, həmin kənd istiqamətində bizim qrupu yəni verilək, oranın təmizlənməsi düşməndən siz bizə tapşırıldı, biz həmin istiqamətdə getdik, gecəyə çatdıq ora. Həmin kənddə, belə deyim, qabağımıza bir neçə erməni çıxdı, onları məhv elədik, çox qalmamışdı, artıq qaçmışdılar, belə deyim. Qaçanmayanlar baxırdıq ki, maşını yollatıb qaçanlar var və ya maşınsız qaçanlar var və ya, belə deyim də, evləri arama tarama elədiksə baxırdıq ki, orada paltarları qalıbdır, əskər paltarları qalıbdır. Həmin ərəfədə də yol gəldikcə də, irəlilədikcə kimsə şəhid olurdu, kimsə qazi olurdu, kimsə yaralanırdı.
Və ya da belə deyim, hər ermənini vurduqca, hər əskəri, erməni əskərini vurduqca sanki adam bir rahatlaşma gəlir içinə, bir vicdan belə deyim də rahatlığı gəlir ki, yəni 30 il bundan qabaq bunlar burada nəyiniyiblər? Körpə uşağı öldürüblər, başını kəsiblər, qulağını kəsiblər, qadın deməyiblər, uşaq deməyiblər, zorlayıblar, təcavüz ediblər. Bu gün o gündür ki biz geri qayıdırıq. Yəni o adamı qürurlandırır da, başa düşdünmü? Və elədiyin işdən belə deyim də, yəni mənim vicdanım bir də bir şey vurğulayım ki, rahatdır ki, məsələn həmin müddətdə deyə mənim qarşıma bir erməni uşağı, qadını çıxmadı. Ya da istəmirdim çıxmağına. Yəni hər hansı bir qadına, körpə uşağa güllə atmağı yəni istəmirdim, açığı deyim. Yəni mən vicdan əzabı sonra çəkməmək üçünmü, ya başqa şey üçünmü? Sadəcə istəyirdim, sadəcə qarşılaşdıqlarım olsun ki, mən əsgərdən qarşılaşım. Erməni əsgərini forma əynində geyinən, əlində silahdan kiməsə qarşılaşım. Və təbii ki, şəhid olmaq, yaralı olmaq heç arzulamırdım həmin vaxt. Deyirdim ki, müharibənin sonuna qədər, daha Xocalıya qədər bizim, yəni ki, bir çoxumuzun niyyəti, arzusu olacaq, Xocalıya qədər gedək. Yəni, Xocalıda nə olduğunu hər kəs yaxşı bilir. Biz onu o gün üçün yəni hazırlanmışdıq, o iş üçün özümüzü hazırlanmışdıq. Psixoloji olaraq beynimizə o məqsəd idi. Onu irəliyirdi. Yəni başqa bir şey fikirləşmək yox idi ki, bəlkə evə qayıdım, bəlkə yaralanım, qayıdım, bəlkə nə olur, başqa bir şey düşünmürdük həmin vaxtı. Və həmin vaxtı sonradan biz oktyabrın artıq 23 günü əmr aldıq ki, 23 gün səhər-səhər tezdən idi. Əmr aldıq ki, artıq Şuşa əməliyyatı başlayıbdır, biz istiqamət Şuşadır. Və biz sevindik, belə də təcrübləndik ki, düşünmürdük ki, Şuşa əməliyyatı belə tez olar. Düşünürdük ki, yəqin ətrafda olan bütün kəndlər, bütün rayonların hər tərəf təmizləyərik, sonra Şuşaya gedərik, daha Şuşa əməliyyatı başlayar. Hətta yuxarı komandanlığın qərarı bu olduğu üçün artıq Şuşa əməliyyatı və biz cəmləşdik bir yerə, bütün bölmələr cəmləşdik, komandirin qərarıyla, belə deyim, 6 pikap şəxsiyyət, Mitsubishi pikaplar vardı ki, 6 nəfər pikap, 6 dənə pikap dolu şəxsiyyət. Yəni Şuşaya biz birinci istiqamətdə biz getməliydik. Çanaqlı kəndi istiqamətində biz irəliləməliydik. O dağ yolu vardı orada, torpaq yol, meşə yolu. O istiqamətdə biz getməliydik. Və mənim xidmət elədiyim bölmə birinci düşdü ki, yəni biz birinci getmək, yəni bizim tapşırıq bizə gəldi. Və təbii ki, çox sevindirici hal idi. Orada heç kim yəni istəməz ki, mən gedib şəhid olmayım da başqası şəhid olsun. Yəni əgər bu tapşırıq mənə gəlibsə, mən getməliyəm. Ya biz həmin istiqamətdə irəlilədik. Təxminən gün orta saat 1-2 radələrində biz artıq o pikaplardan çıxdıq və tapşırıq o ki, biz gedəcəyik Daşaltıya qədər bizdən sonra gələn bölmələr də yəni həmin istiqamətə gələcəklər. Və artıq yəni belə deyim, lazım olsa əgər maşınlardan geri qayıdıb yenə də şəxsiyyət aparmağa kömək eləyəcəyik. Biz artıq gecə irəlilədik. Təxminən saat artıq 11-12 hava qaralırdı. Yəni vəziyyət elə idi ki, meşə yoludur. Hətta yollar elə palçıq, su, elə belə deyim, yol çətinliyi vardı ki, maşınlar belə bədən çıxmırdı. Təsəvvür edin, 4 çəkən Mitsubishi Pajero maşın pikap çıxa bilmir. Yəni düşüb bəzən tələmək məcburiyyətində qalırdı və ya işıq yandıra bilmirdi, işıqsız gedirdi maşınlar. Maşınların qaz verici səsi çoxalır və sağımız, solumuz erməni olduğunu biz qarant eləmişik ki, 100% yəni bizi erməni bölməsi qabaqda gözləyir. Onlar Şuşaya gedən istiqamətdə əvadib yollardan biri Çanaqlı kənddən keçən yol idi. Onlar dəqiq yaxşı bilirdilər. Bir əsas Qırmızı Bazar istiqamətində bir yol vardı ki, oranı da yaxşı saxlamışdılar.